Müharibənin ən qızğın vaxtında da Horad izləyirdim. İndi ən sakit dövrdür. Qalibi və yenə də Horad izləyən və müharibə dövründə Horad izləyən insanların necə yaşadığını görürdüm. Mənə maraqlı gəldi. Görürsən, müharibədən sonra sakit dövrdə necə yaşayırlar. Elə, ona görə də gəldim Horad izləyən elə bir yerinə girdim ki, burada düz nisbi sakitliydi insanlar üçün. Yəni, nisbi deyəndə insanlar özləri sakitlər. Burada hər öz evində, eşiyində maraqlıdır hər halda ailədə, həyətdə nə baş verir. Hələ belə birbaşa girir həyətə. Ona görə də evə birdən-birə girən. Amma burada evlərin çox maraqlı bir xüsusiyyəti var. Bir qayda olaraq görsən ki, müəyyən məqamlarda evdə hamı oturur, yığışır, başlayır nəsə söhbət eləmək. Ona görə də elə belə evlərdən birdən keçirir içəri. Həyət boşdur elə ki, burada görək nə var, nə yoxdur. Balaca oturub öz işi ilə məşğuldur orada. Dırnaqlarla oynayır. Ve? Nə tərsən? Mətbəx, otaqlar, evin. Adi belə bir adi kənd evidir. Hər vaxtınız xeyir, salam mələk. Necəsiz? Vəziyyətsiz necə? Salamatçılıq, çox sağ olun, minnətdarım. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Buyurun. Bakı gibi birdən keçdi içəri. Laf gözəl. Xoş. Başqa məqamdır. O dediyim ki, məsbəxtə iş görürlər burada və ailə üzvləri yığışıblar bir yerdə. Hər vaxtınız xeyir. Xoş günümüz olsun. Bağışlayın ki, belə birdən bir girdi içəri. Necəsə? Hər vaxtınız xeyir. Necəsə? Mən biləm ki, bu adətən Horadizdə bir qəşən adət ənənə var. Həmişə biri görsən, ailə yığılır bir yerə başlayır öz söhbətlərini eləməyə. Söhbət gəlirdi burada əməlli başlı. Bir balaca mani olduğum bağışlayındı, amma... Əsas mənim işim. Yaxşı, onda mən başlayım işimi görməyə. Sadəcə olaraq sizinlə söhbət eləmək istəyirəm. Hə, hə. Necə, vəziyyətiniz necədir? Gedir hər şey qaydasında. Xoş gəlmişsiniz. Bəli, çox şükür. Bugün bizim torpaqlarımız erməni işğallarından azad oldu. Başda Ali Başkomandanımız İlham Əliyev olmaqla bütün Azərbaycan xalqını təbrik edirəm. Çox sağ olsun Prezidentimiz. Mən özüm Füzuli rayonu Yuxarı Abdurrahmanlı kəndində anadan olmuşam. Prezidentimiz bu xəbəri deyəndə mən çox xoşbaxt bir insan idim ki, Prezidentimizin dilindən öz kəndimizin adını eşitdim. Sevincimizin həddüdü də olmadı. Atamın min bir əziyyətlə quruf yaratdığı evimizi ermənilər talan elədilər, viran elədilər. Şükür bugünümüzə də çox şükür. Prezidentimiz İlham Əliyevin qarşısında həmişə borçluyuq, həmişə onun siyasətini dəstəkləyirik. O ömürlük bizə prezident seçildi, o ömürlük bizim liderimizdir. Bizi dünyada belə deyək də sevincimizin həddidir. O bizi dünya xalqı qarşısında, dünya qarşısında çox tanıtdı nədir? Sevincimizin belə deyək də başımızı uca tutdu. Çox sağ olsun Azərbaycan əsgərləri də. Şəhidlərimizə rəhmət diləyirəm. Şəhid anaları qarşısında baş əyirəm. Var olsun, çox sağ olsun. Mən də çox sevincliyəm ki, mənim 93-cü ildə torpaqlarımız işğal olunda mən tələbə idim. Bugün isə müstəqil həyata atılmışam. İnanmağım bir ara düzdür, heç vaxt inanmamızı itirməmişik. Çünki biz bilirdik ki, bizim dövlətimiz güclüdür. Amma bugün arzumuza çatmışıq, ona görə çox sevinirik. Elə bugün o, belə deyək, həmişə yığışırıq bu stol başına. Bugün də atamın başına ona görə yığışmışıq ki, ata gözlərin aydın, ana gözlərin aydın, torpaqlarımıza qayıtmışıq. Mən elə gəlir ki, siz yığışmışsınız bura ki, bəs artıq kəndə getməyin vaxtı, gedə-girək orada nə iş görürük? Bəli, onu görüşdürürük. Gedəcəyik, hansı işi, hardan başlayacaq, hansı işlərimizi görəcəyik. Yəni, xatirələrimizi də, daha doğrusu onlar bugün xatirəyə çevrilmədi, reallığa çevrildi. Yəni biz gedib o torpaq, o sevincidir, o inanıram ki, biz çox gözəl yaşayacaq ki, gedib o sevincimizi, sevinç göz yaşı, ağlayacaq, sevinəcəyik bilmirəm, amma ağlamaqdan daha keçibdir. Çünki bizim birdən deyirlər Füzulidə talan olub, prezidentimizin öz də çıxışında dedi ki, Füzuli xarabalığa çevrilib. Mən inanıram ki, bizim İlham Əliyev kimi prezidentimiz var, o tezliklə Horadizə demişdi Gülüstana çevrilib. Füzulini, nəinki Füzulini, Qarabağı dirçəldəcəyik, Gülüstana çevriləcəyik. Öyle düşmənlərimiz baxsın, bağırları çartlasın. Biz çünki mübariz xalqıq, biz ona qadirik. Siz də sağ olun.
sizinle bir bazı söhbət eləmək istəyirəm. Olar? Laf yaxşı. Siz necəsiniz? Ne edirsiniz? Vəziyyətiniz necədir? Ben daha düz soruşmuram ki, indi daha bir qələbə xəbərdə işlərdən oldu. Qələbə xəbərindən sonra laf yaxşı olduq. Bir reallığın şahidi olduq ki biz. Dünyada misli bərabəri görünməyən xalq birliyi, xalqın milli lider tərəfindən birləşdi onun ətrafında, xalq birləşdi. Kimin nəyə gücü çatırdısa, cəbhə üçün onun əlindən gələn əsir gəlmədi. Həmçinin biz de elə harada görürdük, nə əlimizdən gəldi edirdik. Və fəxr edirik ki, 44 gün ərzində 30 illik həsrətə son qoyuldu. Bu dünyada misli görünməyən bir birliyin nəticəsi oldu. Ona görə də Ali Başkan komandanımıza borçluyuq və ona minnətdarıq. Həm öz adımızdan, bütün Azərbaycan xalqı adından ona minnətdarımızı bildiririk. Və ordumuza, ordu xalq birliyi oldu və biz zəfər çaldıq, qələbə çaldıq. Bunu qalib gəldik, yəni ordunun həm də Ali Başkomandanın sayəsi nəticəsində. Bir də bu şəhidlərin ruhu şad olsun. Onların böyüdən anaların, ataların qarşısında baş əyirik. Onların yeri cənnət olsun. Onlar həmişə bizim qəlbimizdə yaşayacaq. Və ondan başqa biz də sevinirik ki, bugün buradan durub torpağımıza gedəcək. Bir şey də xalqımızın, o hamının bir dəqiqə bilirəm, canı atır ki, o alınan torpaqlara gedək. Amma səbr eləmək lazımdır. Qoy orada öz işini görsün. Onu bilirik ki, Ali Başkomandan istədiyin eləyir və eləyəcək. Ona minnətdarıq. Xalqımıza minnətdarıq. Çox sağ ol. Xanım, sizinlə də danışmaq istəyirəm. Hamı nə istəyirəm, bir-bir danışın. Siz necəsiniz? Çox sağ olun. Mən də bugün çox sevincliyəm, çox şadam. Cənab Prezidentimizə öz minnətdarlığımı bildirirəm. Prezidentimiz elə bir xeyirxah iş gördü ki, bu əbədiyyətə gedən bir. Ulu öndərimiz Heydar Əliyevin verdiyi sözü İlham Əliyev cənabları yerinə yetirdi. O hamının ürəyindədir. Hamının ürəyində onun yeri var. Elə bir axar qanımızdır, qardaşımızdır. Nə deyə bilərəm? Şəhidlərimizə Allah rəhmət eləsin. Ordumuza Allah dayaq dursun. Biz şəhidləri dünyaya gətirən anaların qarşısında baş əyirik. Bax, indi ordu işini gördü. Biz torpaqları təmizlədik. İndi sizin aləminizdə biz mülkləri hər bir mülkinin üzərinə düşən iş nədir? İş biz deyək. Yerinə qayıtmalıdır, ocağına qayıtmalıdır. Erməni otsun, biz də qıraqda duraq olmaz. Mən özüm Horadiz sakiniyəm, 2002-dən də burada yaşayıram. Mən də belə müraciət eləyərəm ki, hamı bir nəfər kimi qayıtsın yerinə, rayonuna. Bundan gözəl nə ola bilər? Qaçqın, köçkün adı üstümüzdən götürdü cənab prezidentimiz. Allah ona dəyməsin, Allah onu qorusun. Sizlərlə bir yerdə. Sizə də dəyməsin, sizin də əziyyəti çoxdur. Nə deyə bilər? Aqsaqqal, ən aşağısı iki müharibə görmüşsünüz. Birinci Qarabağ, ikinci Qarabağ. Birinci Qarabağda bəlli məsələdi. Bu heç, bunu qoyduq bir kənara. İkinci Qarabağda qalib olduq. Bizim deyim ki, 93-cü ildən bu günə kimi bizə hamı qaşqın deyirdi. Elə çox da, mən heç deyim ki, rayondan çıxmamışam. Elə həməşə rayonu bu ətrafında hərləmişəm. Çünki icra hakimiyyətində işləyirdim deyin. Heydər Əliyev hakimiyyətə gələndən sonra 69-cu ildən bu günə kimi biz Əliyevçi olmuşuq. Bu ailə Əliyevçi ailəsi olubdur. Onların qoyduqları, dedikləri, tapşırıqları yerinə yetirməyə və onların iş qayda qanunlarına belə nətər deyirlər, rəğbət bəsləyirdik ki, bu nə gözəl insandır. Nəsə gəldi Heydər Əliyev dünyasını dəyişəndən sonra İlham Əliyev gəldi hakimiyyətə. Ona biz minnətdarıq, bu günləri öz dəstəsi, yəni öz əhalisinin arxasınca apararaq xalqı birliyə dəvət elədi. Sonra şərəfli ordumuzdakı bütün ermənilərin Dağlıq Qarabağdan qovdu və biz başladıq öz rayonumuzda. Yəni bizim məqsədimiz, bizə məqsədimiz odur ki, bu bizim yerlərimiz zaddan azad olsun, minalardan.
gedək yerlərimizdə nə olsa qaralayaq, oturaq orada torpağımızda, öz torpağımızda yaşayaq. Biz bundan ötəri çalışırıq. Hamımıza torpaq lazımdır. O yeri düzəltmək hökumətimizin işi deyil. Öz eləyəcək, nə lazım eləyəcək, eləməyən də özümüz eləyəcəyik. Biz istəyirik ki, həmişə adımız qayıflar siyasında çəkilsin. Azərbaycan bayrağını o bayraqlar içində görəndə istər-istəməz fərəhimiz, ürəyimiz yerinə nazqalı oynasın, çıxsın. Deyirik ki, Naxçı, yaxşı ki, bu kişi varmış, bu kişi. Mən fikirləşirəm ki, bunlar Şuşanın nətər aldı. Şuşa, mən çox olmuşam, Şuşaya həqiqi girmək çətindir. Amma bunun hansı yolla girdilər, nətər girdilər, bu Şuşanı nətər tutdular. Hələ bugün də mənə qaranlıq gəlir ki, bu şanlı ordumuz doğrudan da təbirə layiq ordudur. O dünya zadında da göstəriblər, Azərbaycan 50-ci yerdədir. İndi 50-dən yuxarı qalxarıq. İndi 50-dən yuxarı qalxarıq, buna söz yox. Hələ bütün o xarici dövlətlər də özlərindən deyirdilər ki, artıq bu Azərbaycanın bu döyüşünü dünyada təbliğ eləmək lazımdır ki, bu yolla gedək. Bu yenilikdir, o cür qüvvə, o cür... Ermənin bir heylə tankı vardı. Elə 100-200 neçə dənəsin bizimkilər həm məhv eləyib, həm də girov götürüblər də, alıblar. Onlar da qoyub qaçıblar. Bunlar gələk vaxtına fikirləşirdilər. İlham Əliyevin dediyi o sözlərdən nəticə çıxarırdılar. Həmişə Heydar Əliyev dedi ki, biz fərzi adamlara, mülk adamlara atəş açmırıq. Və sizə də imkan veririk ki, silahlarınızı qoyun yerə gəlin, təslim olun. Olmadılar da özləri bilər, amma belədir ki, indi bugün biz özümüzü xoşbaxt hiss edirik, sevinirik. Ailə baş komandanımıza öz minnətdarlığımızı bildiririk, ordumuza öz minnətdarlığımızı bildiririk və öz torpaqlarımıza qayıtmaqdan ötəri səbirsizliklə gözləyirik ki, hansı gün bizə icazə verəcəklər ki, gəlin öz torpaqlarınıza. Gedib o torpaqlarımızın Ləb o belə quru yerdə də olsa bir kümat ki, orada gün keçirəcək. Sağ olun, çox sağ olun. Xanımla istəyirəm, mən danışım. Elə görəm ki, hər dəfə, hər sözdə nəsə ürəyi doldu 100%. Onu bilirəm. Olan məsək ürəyimiz dolu olmasın. Hə? Nə deyim, o, mən deyirəm, mən bu kişi ilə bərabər, uşaqlarla bərabər ikinci müharibəni yaşadıq. Birinci müharibədə keçdiyim günlər, dəqiqələr qaçmadıq. Güclü qrant atdılar, kəndi bürüdülər silahlı atəşlərə. Cəmaat hamısı canından bezdi, aralandı biraz. O günləri də unutmuram, bu günlərə də şükür. Bu müharibə gələndə biz kişi xəstəxanadaydı, Bakıdaydı, şəkər xəstəsidir. Bu müharibənin əlamətidir xəstəliyim. Xəstəxanadaydıq. Birinci səfər prezidentimizi gözəldir ki, Füzuli alınıb. Füzuli rayonu yuxarı Əbdurrahmanlı, kəndi kənd horadiz. Deyəndə kişi mənə baxdı, mən kişiyə. Mən dedim ki, aşağı Əbdurrahmanda post var, onu deyim. Bir də təkrar elədi. 5-10 dəqiqədən sonra gözəl prezidentimiz dedi ki, yuxarı Əbdurrahmanlı tay sevincimizdən bilmədi. Elə kişinin xəstəliyi xəstəxanada qaldı. Şükür o günə də, o günlərə də, bu günlərə də gözəl balar. Sizin kimi gözəl olanlar, mən bu günə onda sevinirəm ki, bu gecə o mundar erməniləri, onların adlarını da çəkmək istəyirəm. Oralar gələ salavatdan, gözəl qüsurlar alma, sonra biz o diyarlara gedək. Orada o Paşinyan ki, o oynayır, dəstəsi ilə. Cıdır, bu gecə bizim orada əskərlərimizin o gözəl, yallı getməyi, o qədər mən elə bil üçüncü müharibənin qələbəsini çaldıq. Allah bizim o gözəl oğlanlarımıza, əskərlərimizə dəyməsin. Onlarla bərabər gözəl ali, cənab bizim gözəl prezidentimiz, elə ona mahaq deyilmi? O Heydər Əliyevin oğlu olmaqla bərabər, birinci sinifdən onun orta məktəbdə oxuduğu bütün kitabları da oxumuşam mən. Gözəl altı dili bilirdi 10-cu sinif qutlarında. Gözəl savad, onun savadı hər şeyə qalib gəldi. Bütün 30-dan yuxarı olan jurnalistləri, onudan xaricdən gələn o jurnalistlər ki, onu güclü suallar verib, istəyirdilər ki, əysinlər, əyilmədi, Allah onu əyməz. O savadı ilə hər şeyə qalib gəldi.
gözəl ziyalidir, gözəl başçıdır. Mən həmişə keçən səfər deyib onu başçı seçəndə dedim, bu prezidenti biz ömürlük prezident. Tüm şəhidlərə ürəyimiz qurban. Şəhid anaları bilməsin ki, biz onlardan ötürü ölürük. Bir ölən min dirilər deyər. Onlarla fəxr edirik. O çox çox şəhid, özümüzün də ailə daxilində çox şəhidlərimiz var. Bir saat bundan qabaq gəlsəydiniz bu uşağın gözünün yaşını qurda bilməyin. Ay nənə deyir, mən şəhidin deyir, can verdiyini görürəm. Mən ona dözə bilmirəm. Bütün körpələr də yanır. Şükür, şükür, qələbə ilə kəndə qayıdacağıq. Prezident bilsin ki, Allah prezidenti də, xalqı da, bütün cəmaatımızı da, əskərlərimizi də xatabaladan qorusun, gözəl quat versin, gedəcəyik kəndimizə belə gözəl ayaq yalın demişəm özdə mən. Ayaq yalın gedib o kəndi ziyarət eləyəcəm. Bütün gözəl əkin yerlərimiz var. Bütün Əbdürrahmanlılar, Füzulilər bilir, Ətbəkli çörəkli deməkdir. Gözəl buğdalar əkirdi orada. Dadlı çörəklər bişirirdi. Onların hamısını qayıdıb başlayacaq tədarik etməyə. Çox sağ olun. Mən Allah can sağlığı versin sizin hər birinizə. Balaca, danışırıq beynə. Hə? Gəl bura. Sən özün necəsən? Mən yaxşıyam. İndi bizim kəndimiz dağılındı. Mən danışa bilmirəm. İndi sevincdən gözlərim dolur. Danışa bilmirəm də nə bilim. İnşallah gedib mən də o kəndi görəcəm, orada olacam. Onda gedib o kənddə danışarıq. Danışdıq. O kənddə danışarıq. Narahat olma. Gedib o kənddə söhbət eləyərik başqa. Bax belə, adi ailə idi. Adi ailə oturub, çayını içir, söhbətini edir. Kəndinə qayıtması barəsində düşünür. Kəndə getməyi tələsirlər. Əslində qalsın, mən də tələsirəm, mən də istəyirəm həqiqətən o tərəfə gedim. Kənd başqa şeydir, o düzdür. Şəhər həqiqətən də, şəhər başqa, kənd başqa. Hə, o var idi, yadımdadır. Belə, mən mani olmayayım sizə, Allah can sağlığı versin, narahat olmayın, oturun, mən gedim. Yo, yo, əyləşin, əyləşin, aynən, əyləşin, problemdir, əyləşin. Belə, adi ev, adi ailə, adi söhbətlər, adi problemlərin, gündəlik problemlərin həlli hamısı davam edir. Çox sağ olun, bir daha uğurlar sizə. Mən mani olmayayım. Balaca necə burada oturmuşsa elə də oturub, heç durmadı, heç bir öz işindədir. Belə qəşəng telefonu da var. Biz isə gedək. Gedək görək başqa nələr baş verir. Hər halda istər Horadizdə isə də azad olunmuş ərazilərdə. İstəyirik ora getmək, amma az qalıb. Biraz da dözək, orada gedərik.